Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Sabıncı rayonu Zarbat bir qəsəbəsində kürsülü qoşa daşla tikilmiş 4 otaqlı həyət evi satışa çıxıb. Gördüğünüz bu həyət evidir. Ev 2.2 sotun içerisinde inşa olunub. 7 daş kürsülü qoşa daşla tikilib. Evin her bir tarafını dövrelemek mümkündür. Qazı, suyu, ışığı hamısı çekilip hazırdır. Hayatında bir neçə maşın asanlıqla daxil olur və əkin əkmək üstündə torba sayısı saxlanılıb. Marşurta yaxındır. Evin ətrafında Oba Market, Al Market yerləşir. Evdə yaşayış olmayıb. Daxil oluruq evə. Koridor sistemine dikilib. Sol tarafta mətbəx, sağ tarafta qonaq otağı yerləşir. Mətbəxi 3-ün 4-dədir. 12 kvadrat. Qiyməti videonun aşağı hissəsində qeyd olunub, real müştərilər üçün də indirim olunacaq. Bu yataq otağı hardasa 3-ün 3.5-adır. Daxil oluruq qonaq otağına. Qonaq otağı 6-nın 4-dədir. 24 kvadrat. Çox gözəl evdir, qiyməti münasibdir. Kimə qismət olacaqsa Allah xeyrini versin. Bu yataq otağının ölçüsü 3.5-ın 4-dədir. Daxil oluruq növbəti yataq otağına. Ev haqqında məlumatı yeniliyim. Zabrat bir qəsəbəsində yerləşir. Marşruta yaxındır. Evin ətrafında Oba Market, Al Market yerləşir. 2.2 sotun içərisində inşa olunub. 7 daş kürsülü qoşa daşla tikilib. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real müştərilər üçün də indirim olunacaq.